ya da o öz insani olan cemaatin yanını balala alırlar. Az ne danışırsın ay yüreğim? Cemaatin uşağı oğluna alıp arvad edirlər evinə. Ne danışırsan? İndi elə şeye baxan yoxdur. Boşanmış qalsın bir qırağı. İndi yanında uşağını alırlar, yaparlar evinə. Subay oğlanlar. Mən onu demirəm. Mən bilirsiniz nə deyirəm. Sən necə yəni ya bu can mən niyə gözüm xəstə düşməlidir? Ya da mən niyə qıçım xəstə düşməlidir? Hansısa tuluya görə. Çox üzr istəyirəm. Çox üzr istəyirəm. Amma mən niyə kiməsə görə nə bilim. Amma şey söhbəti var da. Məsələn mən özümü aşırı dərəcə çox sevirəm. Hamıdan çox özümü sevirəm. Ağlayaram insanam yəni. Pis olaram 3 gün, 5 gün amma mənki bir həftədən çox çəkməz də yəni belə nəsə bir pis bir hadisə yaşayanda. Şey. O bir həftədə insana axı ruhən istər istəməz nə deyirlər ona. Bir cür şey var. O sən əlində olmur da, yəni bildin necə o yaşamalısan. Sepim adi trostu. Bu belə. Ay, psixoloji halda Aysel. Aysel, bəlkə də nəmin pis məhzə çıxır, amma həqiqətən oğlanlara görə dəymir də, yəni. Çox az halda hansısa oğlan, nə bilim oğlan. Oğlunu yalvarıb arxası düşən qızlar çatmıca mənə. Hələ subay maçalka kimi. Sən heç nəyə bu həyatda təəccüblənmə. Ona görə yox ki, qəlbim nədənsə sınar, bir də başqasına evlənə bilmərəm. Amma insanım da fikirlərim də dəyişə bilər. Yaş artdıqca inanırsınız, adicə ən balaca belə paltardan götürümdə, ən balaca paltardan bir şey baxırsan, amma mən bu necə geyinmişəm. Qadın evlidir, ancaq subay oğlan deyir, səni sevirəm, uşağı da var. Mən boşanan qadına pis baxmıram. Boşanıb sevgilisi var, onu da pis baxmıram. Boşanmış oğlanın boşanmış ya da subay oğlan istəyir, həştab dən qızla gəlsin. Ona da pis baxmıram. Gözümün düşməlidir, ay Allah. Həyatımda biri oğlu ola nəsə hoqqa verənlər var, onları nifrət edirəm. Hər şeyi qəbul edirəm də, başlıqda hər şeyi. Məndə bu səb 750-də bütün qızıl dükkanlarında var. Bütün qızıl dükkanlarında. Mən də subayım, oğlan da subaylı. Özünüz bilərsiniz. A, nə yaxşı, 1000 manat almışsınız siz. Mən 1260 almışam. Yəqin qramı fərqli. Hamı, bütün oğlanlar xəyanət eləmir yuxarı qız. Ayrılmış oğlana ərə gedər amma, niyə getməyim ki? Amma hər şeyi bilib getmək istəyərəm. Məqə elə cındırdı onu arvad atıb.
Siz serum satırsınız neçiyədir? Bəli, satıram. 70 ml 25 manatdır, 100 ml 30 manat. Həminki oğlanla evlənmək istəyir ki, qız vəcim, başa düşmədim. Uçdu, başa düşmədim, nə yazdım. O gün universitetdə... Abbasov, sağ olun. Ne üçün ay qız? Tərkibi təbii ki, o bitkisindən ibarətdir. Instagram'dan yaza bilərsiz var üçün. Niyə dava düşdü ki? Salih, jetonu necə atım bilmirəm. Burada, sənə burada necə jeton atım mən? Heç bilmirəm, barımdır yayı. Bizə deyir ki, kişi gəzər, arvadına bildirməz, arvad dözər. Xanımam ayrılmışam, Sibay oğlan məni anamdan istədi, barmağıma özüyü taxıb kəbin etdirdi, sonra xəyanət. Kül onun başına. Sizə bir dənə söz deyim. Kişi sevə-sevə xəyanət eləyə bilir. Çünki onlar ruh beyinsiz daha tıpoydular. Yaxşılar deyirəm. Sevir ha səni, amma onunla bununla yatırdırır. Amma qadınlarda elə bir şey yoxdur. Qadın, necə deyim, istəmədiyi adamla bir yerdə ola bilmir. Ona görə qadının xəyanəti, of. Kişinin xəyanətini vecinə alma ona görə deyirlər də. Tupoydular. Çünki sən sevir doğrudan, canını da verər sənə. Amma diyanamır axı. Başa düşdün. Kilon, başına onun da başına. Evli deyim. Ayda bu sütlüdür, sütlü istəmir. Kimi oğlanla evlənərsən? Yo, ayda gözümün düşməni deyə. Bambulu, yorun aparacaq elə bir. Biri var ki, bu o yetimdə yoxdur, başa düşdün. Var eləmir, oğlanlar var. Görüm, yoruna qismət olsun. Kəfənlə. Düzdür, çətindir insan inanmaq.